Salamu aleyküm əziz izləyicilər, hər birinizə salam. Bayraq video materialımızın önündə istəyərdim ki, kanalımız haqqında məlumat verərdik. Şəhid analarına yardım fondu Rusiyada yaşayan bir qrup Azərbaycanlı şəxslər tərəfindən yaradılıb. Azərbaycanın müxtəlif 5 rayonunda şəhid ailəsi üçün ev tikilərək tam təmənnasız təhvil verilmişdir. 6-cı misal hazırda Gəncə şəhərində şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün tikilir. Bütün dəstək olan hər kəsə minnətdarlığımızı bildiririk, kanalımızın təşkilatçılarına minnətdarlığımızı bildiririk. Allah hər birinizdən razı olsun. Hər gün Bakı vaxtı ilə 21:00-dan etibarən Şəhid Analarına Yardım Fondunda YouTube kanalında canlı yayımımız olur. Hər bir kəsi canlı yayımı izləməyə dəvət edirəm. Dəstək olmağa dəvət edirəm. Hər bir kəsə təşəkkürümü bildirirəm. Allah hər birinizdən razı olsun sizə. Minnətdarlığımı bildirirəm. Allah ürəyinizə görə versin. Kimdən köməklik edirsə, Allah min əvəzini versin. Hal-hazırda ekranda bizim kanalımızın əlaqə nömrəsini görürsünüz. WhatsApp nömrəmiz də həmçinin də 24 saat zəng üçün aktivdir. Nə zaman nə sualınız olarsa buyurub əlaqə saxlaya bilərsiniz. Hal-hazırda ekranda 16 rəqəmdən ibarət Babayeva Nurlana Ali qızının adına məxsus Kapital Bank kartımızın kodunu görürsünüz. Dəstək olmaq istəyən kəslər buyurub buradan dəstək ola bilərlər. Xarici ölkədə yaşayan vətəndaşlarımız, həmçinin xarici ölkə vətəndaşları üçün dəstək olmaq istəyənlər üçün isə hal-hazırda ekranda indi görürsünüz. Ziberbank Rusiya kartımız var. Buyurub buraya vəsait göndərə bilərlər. Allah hər birinizdən razı olsun. Allah ürəyinizə görə versin. Hər kəsə minnətdarlığımızı bildirirəm. İndi isə keçək. Bugünkü çəkilişimiz haqqında olan video materialı izləyək. İzləyicilərimiz bugün əsgər qardaşımızın yanına gedirik. Ona bazarlıq edirəm inşallah. Bugün oradan çəkilişlərimi sizlərə təqdim edəcəm. Başqa nə meyməm var görəyim? Başqa nə istəyəsən? Apelsin üzüm də çək, hə. Apelsin də çək üzüm. Parasından bir kilo. Yox. Dönərdə sizə lazım. Dönərdəki mən bir 10-15 dənə lazım. Bəs görsən. Yolun ucunda qalsın. Hələ onu da keçib bazan götürər. Mən ona gedim deyim yavaş-yavaş. Hə, dinən bir 10 dənə rəsdi. Başqa nə meyvə var? Başqa qadanam, bax, hayır, bax. Mən da ananas sat verək. Hə, bir dənə də ananas var. Başım var. Nə qədər veriyorum bu dənə saxla? 26 Yeter? 26 Allah canına sağ olasın. 2 milyon da düşsün. Sağ ol kazan, cəzə artıq olsun. Allah canına olsun. Mama, gəl topu da var. Ha? 70 kadın. Sağ ol canım, Allah canım sağ ol. Əzizləyəcəm, buradan əsgər qardaşlarımıza dönərdə alırıq. İnşallah aparıq bugün əsgərimizə, əsgər qardaşlarımıza təhvil verəcəyik Allahın izniyinə. Dəstək olan hər kəsə təşəkkürümüzü bildirir. Allah hər birinizdən razı olsun, Allah köməyinizdə dursun. Hər birinizə minnətdarlığımızı bildirir. Allah hamınızdan razı olsun, Allah canınızı sağ eləsin. Çox sağ olun ki, belə gözəl işdə. Hər biriniz iştirak edirsiniz, Allah hər birinizin canınızı sağ eləsin. Əziz əzizlərimiz, burada da əsgər qardaşlarımıza gördüyünüz kebablardan şiş bilirik inşallah bak bugün
əsgər qardaşlarımıza təhvil edirsən. Allah sənim də canını sağlasın. Deyir, ustağa reklam edirsən, qadınlar. Hə, əsgər qardaşlarımızı alıb apardır. Dostu dedik, çəkilişlə nə olsun. 20 dənə su. Hə, 20 dənə su var. Əsgərlərimiz aparır. O, sizin qatanız sağ olun. Sizə canı qorumaq. Allah köməyiniz olsun. Mən bu ağsaqqal yaşımda öz canıma and içirəm ki, təmiz erkəyin ətidir. Heç nədən narahat olmayın. Onun tərkibinə heç bir qatqımız yoxdur. Allaha and olsun. Allah canınız sağ olsun. Halal xoşunuz, nuşu canınız, Allah sizi qorusun. Rusiyada yaşayan qardaşlarımız sizlərə əsir olmayasınız. Allah canınız sağ olsun. Rusiyada qardaşlarımız. Usta Siyavuş bunu 5 bilir də. Allah canını sağ olasın, canını qolunlarınızı. Var, sağ olun. Rusiyada olanlarınıza da Allah dağla can sağlığı versin. Amin, amin. Qadar. Bizi tanıyanlara, biz tanıyanlara çoxlu çoxlu salamlar. Sağ olun, qadan olun. Qarabağ Azərbaycandır. Allah canını sağ olasın, qadan olun. Elə fikrim orada. On lira verin mi? Buyurun. 33 manat 50 getirdim. Ulan gülüşler sen 50 getirdim. 50 getirdim. 50 getirdim. Evet 50 getirdim. Bu sefer 50 getirdim. Tek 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 tek. Siz de açınca götürün. Bir de zahmet olmasa bu şıkkakları verin mi? Qadınlar, göğüs bölgəli sardadır. Qazaq, Ermənistanla sərhəddidir. Allah qorusun. Amin. Amin. Sizlər diləmiz var, kebabımız da hazır olur. Yavaş-yavaş paketləyir qardaşımız. Allah canı sağ olasın. Allah köməyində dursun, kebabçı qardaşımız da bildirir ki, 3 dənə təndir çörəyi istisində özündən verir, bildirir ki, orada kəsirəm, bizə çatdırıram, Allah ümumiyyə canı sağ olasın, Allah köməyində dursun. Bəsə, mənim kuşkanı görəsən, ayı qarşıdan. Bunu yiyəcəm ki, qadına. Ha, de. Ləhbəvək para gəldirəm, abi. Nə tarih dedin, Azər? Ləhbəvək para gəldirəm. Azər, orada... Bana çox ləhbəvək az. İstəyirsən, ver, qoyun, xala beni. Gəl, bir dənə vaxt olsun. Mən vaxt çatdıram. Qoşu çalmağa qoyunlar.
ben soğan göğü tövmeyeceğim. Soğan göğü adlarını bir tane kalta vereyim. Pakete koyarım. Sığmır üstünü azir. Ona göre. Orada üstünden dökersin. Sağ ol, çok sağ ol. Allah kahve sizi ayısı yerine versin. Sağ ol. Gazi gazi gelmişim, artık Kazak'ta yok. Demek ki biz yakınlığında, Kırmızı Körpü'nün yakınlığında. Mesela arası 5 kilometredir Kırmızı Körpü'yle buranla. İnşallah posta çatan değil mi bilmiyorum. Zastavadan çekilişe icazə verilecek yoksa yok ama çalıştığım kadar, bacardığım kadar çalışacağım ki çekilişi təqdim edeyim. İnşallah bir neçə dəqiqədən sonra Allah olsa çatacaq. Video materialı izləməyi, mayın sonuna qədər izləyin. İnşallah ilerləyin qədərdə növbəti gedişatları təqdim edəcəm. Vəzirəmimiz Zastavaya gəldi, ancaq içəri məntəqəyə buraxılmadı. Əsgər qardaşımız üçün aldığınız produktlarımız buradadır. Meyvə, şirniyyat, yemək pişirtmişik, kabab, çörək, soğuk, hamısı, mermeyvə, hamısı buradadır. Burada markete, şıxlı markete dediler ki verin. Buradan özümüz əskərin özünə çatdıracağıq. İnşallah verir indi bura qardaşımıza çatdırılacaq. İzlədiyiniz üçün hər kəsə təşəkkürümüzü bildiririk. Allah köməyinizdə dursun. Çox çalışdıq amma heç cür buraxılmadı. Qoymadılar getməyə. Amma bura verir inşallah əskər qardaşlarımızın hamısına çatdırılacaq inşallah. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq, çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Siberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.